Gelen bu cemaatimize bir teşekkür ederim. Çok sağ olsunlar. Gelen eyaları anlamasın. Sağ olsunlar. Kutup koymadılar. Bugün yanımızda oldular. Allah bütün şehitlerimizin mevamın ucu eylesin. Kutupları şad olsun. Cemaatlarımıza Allah sabır versin. Benim için daha ağır. Nasip benim tek evladım. Yusuf cismen benden ayrıdır. O benim yüreğimdedir, ruhumdadır. Hemşe benim yanımdadır, benim balım. Biz Yusuf'un gibi ikinci yıldır ömrüne düşmüşüz. Yusuf oğuldan da mert oğul olur. Çünkü evin tek oğlu olur. Evin hem atası hem anası. Hem atası, hem oğlu, hem anası, hem kızı. Bilbeniz bacı, biz səbir edelim. Səbir sözün altında o kadar sözler var ki, biz onu dərk edelim. Səhsəl biz bura gələndə, çünkü biz de qulağız. Ki doğrudan da biz analar evlatlarımızı sədəqə verdik Azərbaycana. Orada sədəqədən danışırdı. Sədəqə vermək hər bir şəxsin arzusudur. Ona görə ki, sədəqə verəndə həm özü xoşbəxt hiss edirsən, həm də kimsə sədəqə verəndə o biri dünyasındır. Biz evlatlarımızı sədəqə verdik Azərbaycana, millətimizə ki, bizim evlatlarımızdan 1, 2, 5 asılı olmayaraq Azərbaycanımıza, devlətimizə sədəqə verdik və biz o sədəqəni necə sədəqə verdiyimiz can parçamızı verdik və evladımızın demək olar ki, gələn nəslin şad, xürrəm, firavan yaşaması üçün o sevinci yaşatdılar bizim evlatlarımız. Və biz qəhrəman analar bu evlatları, bu cümlə qəhrəman oğulları sədəqə verdik Azərbaycanımıza. O cümlədən də Yusuf. Allah məqamlarını ucələsin. Mənim üçün çox ağırdır bir ana kimi, bir şəhid anası kimi. Həqiqətən də hər dəfə biz o evlatların ilinə gələndə biz o analar ölürük, bir də dirilirik. Bir ölürük, bir dirilirik. Allah məqamları ucu eləsin, ruhları şad eləsin. Gələn ayaqlarınız var olsun, minnətdarım gəlsin. Tək qoymadınız bizi. Yusuf'umuz nereye? Söz sabı diyebilirim. Boşuna diyebilirim. Millet de danışabilirim. Boşuna diyebilirim.